Bir de kulak asırıq. Bu Rühengiz Musavi'di %100. Bir babuştan ömürlü vurulmam olmaz. Mehmet yollarında yorulmam olmaz. Hiç oxşamır. Hiç oxşamır. Ha, biraz nesem. 4 modelin 4'ü de bura gelir. İndi başlayır yarışmamız. Xəttə gözlüyün. Çok hörmətli xanım. Gəlsin onların musiqisi. Beləliklə ilk olarak Cavidan gəlir. Alqışlayaq. Sonraki modelimiz hazırlaşdı. Bu isə Diana'dır. Və Ləman xanım. Dört modelimizin dördü de burada təşrif buyurdular ve hörmətli tamaşaçım hardadır? Ekrandadır adı. Ha, Günay xanım xəttəsiz? Bəli, bəli. Dört modelimizin dördü de buradadır. Deməli Cavidan, Diana, Ləman ve Cəmilə. Tanıyırsınız da bunların dördünde? Bəli, bəli, hamısını tanıyıram. Gözəl geyiniblər xanımlar. Bu yerdə Lady Sharma'ya dərin təşəkkürümüzü bildirəm. Mələk xanım çox sağ olun. Bu cürə geyimləri bu qızlara, xanımlara təqdim etdiyimiz üçün. Deməli Lady Sharm yerləşir Neftçilər metrosu yaxınlığında. Gözəl mağazadır. Hər cürə gecə paltarları və yaxud da gündəlik geyimlər orada satışdadır. Ala bilərsiniz. Gəlsin çiçəklər xanımlara təqdim olunsun. Günay xanım. Bəli. Verilən çiçəklərin içərisində zərf var. İkisi boş, ikisi dolu. Bəli. Super hədiyə kimdə olacaq? Və ondan sonra bəlli olacaq. Diana, səni təbrik edirəm. Eşitdim bugün ad günündür. Bəli, bugün ad günündür. Buradan sonra çıxıb arasa gedəcəyik, yoxsa elə burada qeyd edəcəyik. Biraz tez desən, torça da vardıq. Cavidan gildə keçirdəcəm. Başa düşün, Cavidan gildə evinizdə keçirməyəcəksiniz? Yox, evdə yox. Kiniz yoxsa? Evdə heç kim yoxdur. Niyə? Hamı Cavidan gildə yığışacaq. Cavidan nə qohumdur, yoxsa xala? Yaxın padroqam. Rəfiqənizdə, ha? Bəli. Orada, onun da keyfi yaxşıdır, bilirəm. Çünki tacı başına qoydu. Bugün gələn deyir ki, zar tac evdə qaldı. Deyim, rəhmətliyin qız bir dəfə tacı qoyarsan başı. Bütün gün tacla indi küçədə gezəcəksən. Məsələn, Targovda başına tac, böyle o axtıq ki, Cavidan gedir. Biləcəklər ki, bu birinci olub. Doğrudan da Miss Azərbaycan gözəlidir. Bizim Cavidan xanım, Ayun xanım. Kimdə? Yerdə oturublar. Burada efirdə deyirlər ki, başqa. Az kimdə başa düşür? Bir dəqiqə. O gülüş, o niyə elə güldü? Efir biraz başqadır da. Kimdən, hansına oturmuşsan? Bu xanımla. Evlidir, qardaş o, ehtəsə evlidir. Kim evlidir? Bu heç özü evlidir. Cəmilə, küçədə... Başqa-başqa maşallah. Küçədə görürsən, tanıyardın bunu. Tanıyardın. Və yandırm özümü, nə deyirsən, tanıyardın. Keçək xəbərlərə, siz burada dayanın, mən gedim. Gələrik sonradan studiyamıza. Keçid edək xəbərlərə. İstəmirəm bitsin gecə, gəlsin səhər. Baxıb özüm kimi tənha, uzaq-uzaq ulduzlara. Bilmirəm niyə nədən gözlərim yol çəkər.
Benden senden haberi yok. Yatır şehir. Yatır gündüz coşup taşan yorgun Xəzər. Seni necə gözləyirəm, mən hər gecə gözləyirəm. Hər ulduzlu gecə, axır ki səndən bir xəbər. Bilsən necə, darıxmışam bilsən necə bu gecə. Yəqin dəli olacağam birdən gəlsən bu gecə. Mən ki sənsiz yaşamadım, həyat bizi ayrı saldı. Bir gün yenə qovuşarıq, bəlkə ölsəm bu gecə. Bir gün yenə qovuşarıq, bəlkə ölsəm bu gecə. Bilsən necə, darıxmışam bilsən necə bu gecə. Yəqin dəli olacağam birdən gəlsən bu gecə. Mən ki sənsiz yaşamadım, həyat bizi ayrı saldı. Bir gün yenə qovuşarıq, bəlkə ölsən bu gecə. Bir gün yenə qovuşarıq, bəlkə ölsən bu gecə. Bilsən necə darıxmışam bu gecə. Çox sağ ol, qardaş. İkinci sırada keçidi aldıq. Bir də axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugün 5-də 5-də yarışmamız var, əyləncəmiz var. Və bu yerdə mən Max Time-a dərin təşəkkürümüzü bildirmək istəyirəm. Max Time yerləşir Memar Əcəmi metrosunun yaxınlığında. Gözəl bir mağaza var, bu cürə kişi paltarları, geyimləri. Qardaş, təpədən dırnağa göstər. Elə Max Time-dadır və oradan əziz gənclər, gözəl paltar, gözəl geyimlər əldə edə bilərsiniz. Max Time-a eşq olsun. Əli qardaş, bütün heyətinizi salamlayırıq və sizin də bu ayınız mübarək olsun. Yarımçıq qaldı yarışmamız, 4 modelin 4-də bura təşrif buyurdu və indi yenə də bayaqki tamaşaçımızı efirə alaq. Günə xanım, bir də axşamınız xeyr olsun. Bir daha axşamınız xeyr olsun, Zahir bəy. Keyfiniz necədir? İnanırsınız ki, oruç tutmuşam, heyim yoxdur. Ha, halınız yoxdur. Allah can sağlığı versin. Çox sağ olun. Allah hamını... Allah qəbul eləsin. Çox sağ olun. Allah hamının üçün qəbul. Kim var evinizdə sizdən başqa? Ailəmiz hamısı evdədir. Anam, qardaşım, sizə salam deyirlər. Salamlar çatdırırıq ananızı da. Köməkli kim eləyəcək? Siz. Mən? Bayaq da mən elədim. Yaxşı, belə deyək. Asan bir sual verəcəm. Buyurun. Orada filmə baxmışsınız da, həmin filmə. 86-cı ildə çəkilib həmin film. Bəli. Həmin filmin adı nədir? Bəyin oğurlanması. Vəssalam. İkinci etabı özüm asan deyilədim ki, tapasız. İndi ən çətini odur ki, super hədiyəni bəli, tapasız. Bəli, bəli, ən çətini odur. Sualdan da çətindir seçim. Ən çətini odur. Dörd modelimizin dördünü tanıyırsınız. Bəli. Ehtiyac var təqdim etməyə? Xeyr, ehtiyac yoxdur. Hamısı gözəldir. Hamısı da gözəldir. Bu yerdə yenə də təşəkkürümüzü bildirək Lady Şarın mağazasına. Neftçilər metrosu yaxınlığında yerləşir, bu cürə xanımlarımızı həmin mağaza geyindirir. Əziz xanımlar, siz də bu cürə geyimləri elə Max Time-dan, Max Time bizim idi, Lady Charm-dan əldə edə bilərsiniz, geyinə bilərsiniz.
Hansı modeli seçirsiniz? Zahir Bey, bu suallardan da çətin oldu bu seçim. Dört modelin dördü buradadır. İkisi boş, ikisi doludur. Bəlkə ataşa deyə kömək eləsin. Bəli, kömək eləsəz daha yaxşı olar. Ha, da kömək etdisə nə oldu? Valla indi mən görürəm kimdə hansı hədiyələr var. Göstərməyin, qardaş yaxından. Prodüser, kim qoyub bu hədiyələr? Şənan sən? Bilirsən ki, hansına super hədiyə, hansına? Elə təsadüfə. Bu Yaşardı. Bu isə 4 modelimizin 4-üdür. Məni göstərdilər. Əsas 4 modelimiz bu. Bu hal kimdir pultda? Nazim? Nazim? Da bil nəyi nəyi verəcəksən, qardaş? 4 modelimizin 4-ünü göstərək. Ay, sağ olun. Hansında ola bilər ki, nəyə xanım? Zarbə. Bəli. Diana xanımın bu günlərim ad günüdür, təbrik eləyirəm. Biz də təbrik elədik. Alqış edək bilər Diana xanıma. Mən Diana xanımı deyirəm. 2-2-dir, Diana, 2-2, ad günüz yox, 2 nisə arxası, 23, maşallah, bir övladın var, yoxsa subaysan, subaysan, bir dənə Cəmilə evlənib, ha Cəmilə, toy nə varsa Cəmilə, yoxsa alınmadı, nə bilim elə bitər dedin, toya dəvət edəcəksən bizi, əziyyət çəkirik, sizi efirə çıxarırıq. Necə? Zaks olub toyda olacaq. Nə vaxt olacaq yəni toy? Yaxın vardır. İnşallah. Yuxarıdan kimsə dedi ki, toya gedən sən, deyir Kənan kimi sən də. Kənanı tanıyırsan, qardaş? Kənan. Hansı Kənan? Bizim Kənan. Bizim Prodüsür. Kənan. Bizim Kənan. Onu tanımıyor. Toya gedir, pul salmır. Toya gedir, pul salmır. Necə? Hə, radara düşüb. İnşallah mən indi orucluqdan sonra çağırarım o oğlumun toyuna pul salar. Yo, o her toya giden değil, ona göre gelen toylara gelir. Ona göre de pul salmır toya. İnşallah kızların toyuna geçen gelip iştirak ederik. Cemil, toyuna bizi çağırarsan, yaxşı. Ha, demeli Diana'nın ad günüdür bugün, yarımçık kaldı Güney Hanım. Ha, sonra? Ne oldu? Güney Hanım. Ben Harvey. Aha. Diana Hanım'ı derim ama ne bileyim siz de çömeği eləsiniz daha yaxşı olar. Diana xanım deyirsiniz. Ad günü olduğuna görə onda hədiyə ola bilər. Ola bilər. Mən deyərdim, heç Diana xanımın adını çəkməyiniz. Doğrudan. Ha. Zarbə, nə olar Allah xatir kömək eləyir. Ləmanın da adını çəkməyin. Kimi? Ləmanın. Hı-hı. Çünki... Bəlkə Cəmilə xanım da da. Ha, bak bu biraz maraqlıdır. Onun da adını çəkməyin. Ta kim qaldı? Bir dənə Zarbə xanım qaldı. İndi bilmirəm, daha biraz kömək elədim də sizə. Ama inanmayın da ha mənə. Yo, yo, sizə inanıram. İnanırsınız? Bəli, sizə inanıram. Gəlsən idmançımızı sıx, qardaş bir dənə gəlin qabağa, xahiş edirəm. Alqışlayaq Raşvini. Mən çox cılız görsənirəm, boyum. Boyum ama ondan hündürdür. Qardaş söz verib ki, zar deyə, sənlə şişirdəcəm. Allah qoysun. Nəyin, nasosla? Kömək edəcəm, məşlə. O nasos, elə nasos deyilər, nə deyilər onu, təkər dolduran da. Bizdə nasosluq deyil. Nasosluq deyil. İnşallah gələsən, məşq eləyəsən. Amma baxanda deyirlər ki, məsələn, kimsə belə şişəndə deyil ki, nasosla doldurub. Deyirlər də elə bir şey. Deyirlər də, onlar özləri bacarmırlar görə. Bacarmırlar, lağ eləyirlər, ha? Hərdən sizə deyilə sözlər deyirlər. Yox, mən çıxmıram şəhərə çox vaxt. Şəhərə çıxmırsın? Elə bütün gün işdə olur. Zontikdə gəlirsən, qardaş? Ümumiyyətlə görsənmirsiniz. Yəni söz deyərlər, nəsə, yoxsa söz desələr cavabını verəcəksiniz də. Bizim kuruda belə bir insan yoxdur, elə sözləsin. İdmanslarla oturup durursunuz, müğənnilərlə oturup durmursunuz. Çox red kimi aldı. Kimdir dostunuz, müğənnil dostunuz? Müğənnil dostunuz Nuşabə xanım. Nuşabə? Onun yoldaşı bizə. Haa, salam çatdırırıq Nuşabə xanıma. Rıza mənim də sizin yanında məşq eləyir. Nədir qardaş? Yox, qulağıma söz gəlir, nə tərsə? Necə? Gəlin bura, bugün onların kefi yaxşıdır. Gəl qardaş, bura gəl. Sən kömək eləyək tamaşaçımıza. Günel xanım istəyir ki, hədiyə olsun. Gör, super hədiyə hamısında ola bilər. Hamısına baxın. Baxın, bir-bir baxın. Yaxşı.